Salam herkese. Herkesi yeni videodan salamlayıram. Bugünkü videoda meşədə çəkiliş aparacağım. Göbələk yığımını, əgər göbələk tapsam sizə göstərəcəm. Hal-hazırda Moskovsky Oblast günəşli şəhərində, Azərbaycan dilində tərcüməsində günəşli şəhərə gedir. Günəşli şəhərinin arasində, meşəsində. Görürsünüz, nə gözəl yerdir. Hər tərəf yamyaşıl, meşə. Bax, burada da moruq var, görürsünüz. Moruq. İndi bilmirəm, göbələk tapa biləcəyik ya yox. Axtarıq. Həm meşə gəzintisindir, həm də göbələk axtarıq. Bu da bizim meşə gəzintimiz. Göbələkdən başqa hər şey var. Sözünüz ağrəcəyiniz deyilərim. Ha, meşədə göbələk tapa bilməmişik hələlik. Gəzirik. Amma çoxlu moruq var, gilə meyvələr var. Bir də bu meşədə sığın adlı heyvan yaşayır. Maralı oxşayan, yekə boynuzlu heyvanlar yaşayır. Çək meşəni. Görürsünüz, böyük meşədir, uçsuz bucaqsız, hər tərəf yamyaşıl. Amma hələlik göbələk tapmamışıq. Bugün mənlə iş yoldaşım İlyasla birlikdədir. İkimiz gəlmişik, daha doğrusu üçümüz. Bir nəfər də var, o çəkilmək istəmir, onun yoldaşıdır. İlyas. Ну как тебе нравится? Да, конечно. Здесь очень хорошо. Даже слишком. Да. Bu meşədə ən çox moruq gördüm. Yəni ki, malina, moruq. Çoxlu malina var, moruq var. Hələlik göbələyə rast gəlməmişik. Həm də yağış olmayıb axır günlər. Göbələkdir ki, yağışdan sonra olur. İndi yağış olmadığına görə də göbələkdə yoxdur. İndi birazdan da piknik edəcəyik. Ağzı qanatlar çoxdur burada. Amma gəzirik. Gələ qədər çək. Çək. Adama gəzmək qalır. Düşürəm. Səhər saat haradasa 7-nin yarısıdır indi. Biz saat 6-da çıxmışıq evdən. Meşədə indi göbələk axtarmağa gəlmişdik, amma göbələk tapa bilmədik. Amma özümüzlə biraz yeməyə götürmüşük, piknik edəcəyik indi. İndi göbələk olmasa da piknik səyahətimiz olacaq.
Süper. Meyvenin adını bilmiyorum. Güle meyve de. Yabanı. Yabanı cüle meyvelerden. Ağaç göbeleği. Ünsüz ne boydadır. Geçe göbeleydi. Malina tapışıyor. Bu da meşə çeləyidi. Baxın, balaca çeləkdi. Meşə çeləyi. Baxın yenə meşə çeləyi. Xırda olur. Çox xırda. Amma çox dadlıdır. Baxın dadına. Çox dadlıdır. Elə burada da var. Biri də buradadır. Çox dər tərəfdə doludur. Gəlmişik. Ocağımıza qalamışıq. İndi piknik eləyəcəyik. Снова, снова. Это сложнее бьет. Şunka da tozu getir. Bu da bizim steak'imiz. Şunkamız da hazır. Hazır. Еще хочешь? Çörəklərimizi də qızartdıq. Qəşəng. Burada qızardıram çörəkləri. Bu çörəkdir. Üstündə tomat pastasıdır və də pendir. Qızardıram manqalda. Trouble by the emptiness.
Destroy the middle, it's a waste of time. From the perfect start to the finish line. Ha vurdum, göle düştüm. Adım ben göle düştüm. Sona vurdum, göle düştüm. Adım bizden dile düştü. Mezun olup söylemiştim. Piknikimizi çetirdik, yedik, içtik, gezdik. İndi de videomuzun sonuna çatırıq. Как был, Ильяс? Все хорошо было? Это лучше, чем в городе. Красиво, воздух хороший. Да. Videomuzun sonuna geldik. Kanala abone olmayı unutmayın. Növbəti məkanda, növbəti şəhərdə görüşənə qədər. Sağ olun.